Salamlar herkese. Herkese salamlıyoruz. Bugün Vahidi Bey ile beraber bir teşebbüse imza atıp Azerbaycan dilinde program testi ve QA'nin esasları adında bir Udemy kursuna başlamağı düşündük ve bugün ilk videomuzu çekirik. Buyurun Vahidi Bey. Çok sağ ol Anar yoldaş. Bəli. Mənim aslında neyse ismim Vəhid ya Vahid. Vahiddir. Azərbaycan dilimizdə. Gördüğünüz kimi farklı ülkelerde yaşanmışıq. Bir sonraki slaytda özümüzün hakkında çok kısa məlumat. Bir de ki mənim monitörüm bu tarafından ama bu tarafa bakmaya çalışacağım. Biz bu kursu Vətənimiz Azərbaycanda yəni test və QA-in daha inkişafına əlimizdən gələn kömək etmək üçün namizədlər və bu sahədə öyrənməklər üçün bu kursu açırıq və başlayırıq. Bir yəni qısa məlumat vereyim. Azərbaycan test günləri bir etkinliyimiz var ki, onun logosu buradadır. O tabii bir paralel çalışmadır. Bu kursundan fərqli bir şey. Amma o şekilde. Özümüzün haqqımızda məlumat verəcəyik. Zaten gördüğünüz gibi farklı ülkelerde çalışmışıq ve yaşanmışıq. Bir sonraki slaytda, şimdi bu slayt ki bugün, yani bu video ki burada biz qeyd edirik. Bu 11-12 tane slayttır ve burada yani bu kursun hakkında məlumat veririk. Yani kursu ile içinde ne olacak, hangi şeyler öğreneceğiz. Ve bu videodan sonra daha ders ve kursun öz dərsləri olacaqdır. Digər videolarda. Bu sadəcə introduction-dır ki, siz bu kursu aldıqda nələrə nail olacaqsınız, hansı məlumatları öyrənmiş olacaqsınız və siz QA-in hansı bölümündə, hansı stepində olacağınız durumu göstərəcək sizə ki, yəni bu hansı stepə uyğun bir dərsdir və nələrə sahib olacaqsınız, hansı məlumatlara. Çox da yaxşı. Bəli, mən öz haqqımda çox qısa məlumat verim. Çünki bilirəm ki, hər insan tabii bir şey öyrənmək istədiyində, yəni bilsin ki, məsələn, o təlimçi, təlim verən nə təcrübələri var, hardan gəlib, yəni şey məlumat olaraq. Mən 1998'den aslında yazılım, yəni mühəndisliyin özü, yəni proqram mühəndisliyi və proqram test və QA sahəsindeyim. Yəni sadəcə test yoxdur, yəni proqramın özünü yazmağı və gəlişdirməsi və dizaynı da olubdur. Çox uluslararası təcrübə sahib olmuşam. Bu cür, nə deyirlər, fürsətimiz olub bir dünyanın çox ölkəsində yaşamışam və orada bayraqları görə bilərsiniz. İndi İngiltərədə deyim. Kökənində Güney Azərbaycandan anadan olmuşam və amma sənə 2000'dən xarici ülkələr deyim. O zaman Kanada'ya geçtim başta. Aslında burada aşağıda görə bilərsiniz. Sonra 2012'de bir Türkiye'ye geldim. Bir 5 sene Türkiye'de de çalıştım. Bunda da logolar ki görürsünüz. O şirketler ki onlara ben consulting ya danışmanlık veya təlim vermişim. Ve tabi her zaman da üniversitede de iki tane işim yok. Yani hem üniversitede çalışmışım ve çalışıram. Yanında da üniversitede zaten təlim, ders ve araştırmadı. Test sahasında. Türkiye'de gördüğünüz gibi Innova, Arçelik, Havelsan, Kuveyt Bankası, Testinium hali-hazırda çox aktiv, həftədə 1-2 gün onlarla mən təlim və konsaltinci verirəm. Azərbaycanda Prosus adlı bir şirkət var. Onlarla da 1 il yarım dindi əməkdaşlığım devam edir. Çox başarılı. Zaten Anar yoldaş da Prosus'ta biz Evet. tanıştık da neçə ay önce. Sonradan UK'den de 5 ildir yaşayıram. İngiltere'de Queen's University Belfast'te çalışıram. NatWest büyük bankalarından da aslında bankaların ata kompanisi. Gelir bir 4-5 bankın parentidir. Onlara bir consulting ve təlim vermiştim. NHS buranın milli sağlık hizmetidir. Eler Səhiyyə Bakan Nazirliği kimin. Covid zamanı onların bir uygulama mobil programları vardı. Onun test ve QA'nin ben lideri oldum. Çok ilginç tecrübeydim. Bu şekilde şimdi iller boyunca tabii ki ben biraz daha sonra Anar Yoldaş'a vereceğim sıranı. Bu iller içinde 27 olur, 26 yıl olur ki testten ben özüm çalışmışam. Burada tabii ki hatta test olan hamısı yoktu ama bir internette ben ilginç bir şekilde tapmıştım bir neçen ay önce. Farklı test tool'larını bu tür sınıflandırmıştı. Yani classification ilemiştim. Mesela unit testing olsun, functional testing. Yani farklı
test turba texnologilerine yani görme ve çalışma, işleme şansım olubdu bu illerin ərzində. Ve biraz da tabii ben vatanımız Azerbaycan'a bir 2006, sen 2006'da bir kısa bir çiftte gelmiştim bu şekilde o zamandan. Bu da benim göz ana yurdum, Miyana, Azerbaycan diğer şehirlerinin. Çeçil koymuşam o hatıra göstersin dedim şimdi bir Türkiye'de bir bu Türkiye'deki üniversitemizi de sonra bir bu da ki başka zaman Google'ın San Francisco'daki ofisi de merkezi. Orada davet olmuştum ben bir Kanada'da yaşadığım zaman. 2010'ydı orada bir söhbet ve çıkış elmiştim. O şekilde farklı yerlerden bir hatıra olsun bunu buraya elaveledim. Ve indi sözü de yoldaşıma, dostuma bırakıram, Anar yoldaşım. Yeniden size biraz kısa məlumat vereyim bu barədə. Özümü tanıtmadan öncə Prost şirkətindeydi. Mən Vahid bəylə Prost şirkətində bir yolda iş yoldaşı olduq və bu mövzunun haqqında danışmağa başladıq ki, Azərbaycanda testin vəziyyəti, ümumiyyətlə QA, Azərbaycanda QA deyiləndə nə başa düşülür, hansı məhsullar var, hansı kitablar var, hansı kurslar var və gördük ki, çox böyük açıq var burada və ona görə də belə bir qərarı verdik və Vahid bəy çox böyük dəyərli Azərbaycanlı doğulub böyüməsə də Azərbaycan oğludur və onun bu məlumatlarını məncə yararlanmaq lazımdır. Mən özüm də hər ədə yararlanıram və sizlərə də çox məsləhət görürəm ki, bu kursun içində olan bu data 26 illik məlumat bazasını birbaşa sizə ötürməyə çalışacaq Vahid bəy burada və bu mən də bir vaxtlar junior olsaydım, belə bir kurs olsaydı, çox sevindirimdən uçardım ki, Azərbaycan dilində belə bir kurs olacaq. Və haşiyədən kənara çıxaraq demək istəyirəm ki, slaytların rənginin qara fərqli rəngdə olması, oradakı hərflərin Cənubi Azərbaycan sözlərinin və yaxud da fərqli dillərdən istifadə olunması, siz bunlara takılmayın. Siz burada məlumatın saflığına və nə cür burada sizə lazım olan datanı alacağınıza fikir verin. Qalan şeylər boş şeylərdir, vizuala çox fikir verməyin. Bunu deyərək başlamaq istəyirəm. Mən də Milli Aviasiya Akademiyasını bakalavrı təhsil aldıqdan sonra 2017-də Türkiyə Uludağ Universitesi yüksək lisansına getdim və orada oxuduğum müddət ərzində intern olaraq artıq QA-ya başlamışdım və Library Studio-da başladım kariyerama və mən 6 il Türkiyədə yaşamışam. 2023-ün sonu 2024-ün əvvəlindən Azərbaycana köçdüm. Türkiyədə Library Studio, Mobisem, Paramtech, Poliza kimi başqa-başqa bir çox şirkətlərdə işlədim və orada öyrəndiyim məlumat bazası ilə Azərbaycana gəldim. DivCode, Royce MMC hələ də işləyirik Vahid bəylə orada və hal-hazırda da full-time olaraq Azərbaycan Beynəlxalq Bankında QA mütəxəssisi olaraq çalışıram. Orada daha çox biz bugünə qədər web mobil olsa da hal-hazırda Proist web, Azərbaycan Beynəlxalq Bankında isə FPV-la mobil test avtomatlaşdırması ilə məşğul olan bir mütəxəssisəm. Və bu 7 ilin təcrübəsi və 26'nın təcrübəsi toplamda 33 il bizim gördüyümüz, bizim etdiyimiz səhvlər və yaxud da bizim öyrənib best practice-ləri sizə məlumat olaraq bu kursda cəmləşdirib sizə ötürməyi planlayırıq. Çox sağ olun, yoldaş. Bəli, yoldaşın dediyi kimi, indi təbii yazı xətalar olur, nəcrə olur, ləxərə, amma biz bildik, test dünyasında əsl hədəfimiz, baxın, yeni nəsil, yəni gənclər yetişdirmək. İndi Azərbaycanda, mən baxırdım o gün, nüfusumuz 10 milyon, 10 milyonu keçibdir və tabi testdə indi neçə yüz, neçə min nəfər çalışırlar Azərbaycanda, fərqli qurumlarda və şirkətlərdə, nazirliklərdə. Amma hələ də çox-çox ehtiyac var. Məsələn, mən sizə çox açıq deyim, mən indi bir dənə şirkətdə ki, Fransaldıncı verəm, orada mən testliyəm aslında prosesdə, testin o qrupun lideriyəm. Biz hətta neçə pozisyonumuz olmuş və saytlara fərqli iş elanlar saytlarına atırıq, yükləyirik. Başvurular olur, göndərirlər dostlar, amma biraz təcrübələrdə belə çox mükəmməlliyyət, yəni o istədiyimiz insanları tapa bilmiş, yəni çox açıq deyim. Yəni o boşluq %100 mən bilirəm də Anar yoldaş, ABB, hər şirkətdə də hiss olunur. Yəni, hər birində, başqa dostlarımızdan da eşidirəm. Bizim bankda da hiss olunur və bütün banklar, bütün böyük korporasiyalarda bu problem hal-hazırda var. Bəli. Onun üçün vətənimizdə yəni bu sahədə təlim, yəni çox ehtiyac var. İndi məsələn biz 2024-də oturmuşuq. Bəlkə bu video illər boyu qalacaq Udemy-də ya təbii ki, yeni versiyondan bərsunda şey etdik, amma zaten bunun bu testin əsasları çox dəyişilən bir şeydir. Testin əsasları mən 98-də çalışanda test case, test design eyni bir şeydir. Tabii ki
AI cəlir, bir şeylər cəlir. Dollar dəyişir, amma ana fundamental heç vaxt dəyişmir. Bünövrəni sağlam qoysaz, onun üstünə inşa edib gedə bilərsiniz. Bəli. Bir də mən deyim ki, bu kursdan sonra biz digər test otomasyon və digər kurslara da getəcəyik. Yəni, burada durmayacaq. Yaxşı. İndi bugün, yəni bu video və bu slide ki, burada yoldaşlar açıb və baxırlar bu videoya. Çünki dərsi tanıdırıq biz. İndi biz buradayıq. Yəni, dərs sıfır dediyimiz. Biz bir sonraki dərsdə, yəni indi bu videoda ki, biz sizə dedik bu kursun içində nə var, bir sonraki dərsləri bölmələrə bölmüşük. 6 böyük bölmə var və onların qabağında görsünüz saat hesabı da var. Və bunlar zaten standart. Bunlar dünyada test təliminin neçə standartı var. Bunları o standart üzərində biz dizayn etmişik. Yəni, nə deyirlər, o kökü çox sağlamdır, yəni, kökü deyirsən. Yəni, bu qlobaldır. Sabah bir gün siz ingilisini öyrənib Avropa şirkətlərində, Amerika şirkətlərində və yaxud da Dubai, hansı bir ölkədə də bu təməllər üzərinə istənilən zaman istənilən test şirkətində, yəni hər hansı bir şirkətdə test mühəndisi olaraq çalışa bilərsiniz. Bəli, məsələn, anar, yoldaş iki dənə ülkədə indi, Türkiyə və Azərbaycanda, mən də ki, maşallah 6-7 ülkədə dəyişmişəm. Çox heç bir şey dəyişilmir. İndi təbii ki, insanın danışacağı dil. Məndə bir Allah fürsət verib 4 dənə, indi proqramlama dil yox, insan dili, mən 4-ünü danışıram indi. Azərbaycanda türk dili, fars dili və ingilis dili. Biraz çox basic fransız və alman da başlarım. O, yəni, amma siz nəyə hərə geçsiniz? İndi o insan dilini ki, öyrənsiniz, bu əsaslar və məfhumlar eynidir. Yəni, sən Türkiyədə bir dənə şirkətdə, sən test edəsin, Azərbaycan edəsin, həmin-həmin aynısı gələcək. Yəni, məfhumlar dəyişir. Biz bir sonraki bu dərsin içində 6 bölmənin üstündən mən oxuyuram testin əsasları. Zaten dərsimizin adı testin əsaslarıdır. Bir yəni də testin əsasları bölmə var ki, o başlanğızdır. Proqram təminatının inkişaf dövrü ərzində testin keçirilməsi və ya sınağın keçirilməsi. Bu testin pozisyonu, o uzun və bütün proqram təminatının Software Development Lifecycle dilə ingiliscədə SDLC. O kələməyə bəlkə internet weblarda da çox uzun gedəsir. SDLC elə bir bizim ana anahtarımızdır bu işdə yazılım işində. Statik test bölmə 3, bölmə 4, testin təhlili və dizaynı. Gördüyünüz kimi, məsələn, baxın, bölmə 4 ilə 5-in saatda daha çoxdur. Bəli. Onlar elə bir işin tam içərisidir, yəni o dərin yeridir. Hər gün məruz qalacağınız prosedurdur bu. Bəli. Təhlil və dizaynı görəcəyik, ona biz test keç dizaynı deyirik. Sən test maddələrində, Azərbaycan dilində biz test maddə deyirik, test hal deyirik. İndi nə təhlil fərqli kələmələ istifadə edirik, amma test keç olur incisəsi. Onların dizaynılması, bir də ki, bölmə 5-də çox-çox önəmli idarə etmək və management incisəsi. Çünki testin işi gələk plan olan, monitor olan, kontrol olan və manager olan idarə olan. İndi olduqca biz bəzi zaman İngilis və Azərbaycan dilinin arasında bizi sevincə edəcək, yəni cəyib gələcəyik. Çünki dostlar, biz yəni bunu hamımız qəbullandıraq ki, yəni bu texnoloji dünyasında dünya elə bir orijinal və əsas dil İngiliscədir. Çünki qaynaqların 90%-ı, bəlkə 95%-i İngiliscə çıxır dünyada. Bəli, frameworklərin sahibləri də İngilislərdir. Yəni frameworkun sahibi, sistemi quran hər şey İngiliscə olduğuna görə biz bacardığımız qədər Vahid bəy əziyyət çəkib bunu Azərbaycan dilinə uyğunlaşdırmağa çalışmışıq. Hətta bir çoxunun tərcüməsi belə yoxdur. Başqa qəribə mənalar çıxır. Amma sıfır bir insan, heç bir IT-dən, heç bir testdən anlayışı olmayan bir insan üçün və düşünür ki, ingilis dilində bilmir deyə biz belə məfhumları tərcümə etmişik. Normal şərtlərdə amma ingilis dilini öyrənib bunu testin ana dili və IT-nin ana dili ingiliscədir. Onların öz ana dilində bilməyiniz daha yaxşı olar. Bəli. Zaten mən beləsinə deyim. Mən şey olmasın da, indi mən 2006-dan test dərsini universitetdə və fişlətdə tam ingiliscə verirəm. Və istədiyim zaten ingiliscə vardı, amma mən neynədim? Bir neçə həftə öncədən ki, biz qərar verdik Anar yoldaşına, mən başladım və Anar da başlayıb. Bəzi slaytları mən hazırlayam, bazısını Anar hazırlayacaq. Yəni, mənim ingiliscə slaytlarım hazır var, amma istəyirik ki, Azərbaycanda öz dilimizdə. Olsun ki, insanların öyrənməsi yəni. O, hər kəs zaten özündə rahat edir və o, onun üçün, amma ara sıra türklər demişsən, ingiliscədə bir bəzi kələmələr ingiliscəsində öyrənmək lazım ki, çünki siz internetdə Google-də çağıracaqsınız, axtaracaqsınız. O, Azərbaycan dilində, hətta türk dilində qaynaq çox azdır. Çox-çox azdır.
Bunu ama biz tabii öz indi növbətimizdə, öz adımıza indi bu qaynaqlar, indi bu kursdur. Fərqli şeylər zaten yaratmaya başlamışıq. Bölmə 6'da test otomatlaşdırma və test alətlə tanışdıq. Bir də bunu deyəm, burada demək lazım ki, bu giriş dərsdən sonra Udemy-dəki test otomatlaşdırma kursumuzu ala bilərsiniz. Yəni o nə demək istəyirik? Biz bir otomasyon dərsi yaradıq. Bu dərsi ki, əlan biz bu kursu öyrənirik, bu otomasyon kursu deyil. Yaxşı, bunu yəni, açıqlamaq və vurgulamaq lazım bu addımda. Test əsaslarıdır. Mən özüm, öz adıma deyəm, çox eşitmişəm ki, məsələn, dostlar ya yeni, bu sahə yeni daxil olanlar deyirlər, qardaş, mənə həmən test otomasyonu öyrət. Test əsası bilmədən otomasyona girmək doğru deyil. Çünki elə bir şeyin alfabetləmirsən insan öyrənməyə, sonra gələ deyəm, mən tur istifadə edəyim, amma alfabetləm öncə, onun üçün biz səbir deyərik. Məsələn, səbirlə, göstərliklə gəlib o əsası öyrənmək lazım. Yəni, mən və anlar zaten biz böyləsini öyrənmişdik zamanında. O yüzden bu dərsdə otomasyon yox, amma otomasyon dərsimizdə biz bu dərsdən sonra onu da biz hazırlayıb və videoları çəkəcəyik. Yəni, o da planda var. Və nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycanda verilən suallar bir işə başlayanda, əgər orada 15 sual varsa, onun bəlkə 3-ü tullardan olur. Yerdə qalan 12-si bu fundamental, bu bizim dərsin içindəki mövzulardan olacaq. Yəni, heç kim sizə tulların dərinliklərindən suallar vermir. Çünki bunu bilən adam oturub bir müddət ərzində zaten automation-ı öyrənə bilər. Amma bir təməl biliyi, testin nə olduğunu bilmir, dizaynın nə olduğunu, testi necə təhlil edin bilməyən bir insan automation-ın kodlarını bilsə də onun bir faydası yoxdur. Çünki onu necə istifadə edəcəyini bilmir. Ona görə də səbirlə Vahid bəyin dediyi kimi ilk öncə bu güclü təməlləri biz atsaq, siz o təməllərin üstünə istədiyiniz kimi inkişaf edib və istədiyiniz qədər yüksələ bilərsiniz. Çox da harika, çox sağ olasın. Bəli, son bölmə məsələn 1 saat, yəni məsələn o cür deyək də bir video sonda elə bir nə olacaqdır, bu dərsi tamamlandıracaq, elə bir dostlarımızı hazır edəcək bir sonraki kursa kimisən. Çünki və gerçək dünyada görəcəksiniz ki, manual test və bu məfhumların öyrənməsi önəmli, amma indi dünya zaten otomasyonun payı deyək, daha artır. Təbii ki, manual test hər zaman qalacaq və o da yerində. Elə bir ikisinin kombinasiyonu lazım. Bir şirkət deyir, qardaş, məsələn, mən 20% manual istəyirəm edəm, 80% otomasyon, ya ki, məsələn, 40-50, 40-40, 40-60, 50-50, məsələn, nətər, o zaten duruma və sistemə görə və hətta şirkətin o nə deyirlər, digər karakteristik, yəni o vəziyyətinə görə dəyişir onun, işte, mənim otomasyonun payları ya faizi məsələn. İndi bu saatları hesablasaq və dərslərin saatları, hər dərs bir saat olacaq. 20 dənə bir saatlik video olur ki, o cür o şəkildə o proqramla davam edəcək və Udemy-də də zaten sağda bilirəm bir dənə menu var. Orada bununla klik etdiyində bir-bir dərsləri açacaqdır. Hər dərsin arasında və sonunda quizlər və sual cavablarımız olacaqdır. Onlar da Udemy-də yerləşdirəcək. Udemy-də quiz yerləşdirə bilərik ki, orada dostlarımız yəni öyrəndikləri şeylərlə bir siz yoxlayırsınız da. Yəni elə bir çünki bu dərs zaten canlı olmur. Biz bu videoları qeyd edib yükləyirik. Bu dərsləri öyrənən insanlar gedib burada videolara baxacaqlar, amma çox önəmlidir ki öyrəndiklərini elə bir yoxlayır, ya özlərini test edir ki, məsələn, mən bu dərsi indi yaxşı öyrəndim, ya öyrənmədim. Çalışdığımız qədər də o sualları real həyatda onlara soruşula biləcək, işə qəbul zamanı soruşula biləcək və yaxud da hər hansı bir tədbirlərdə qarşılaşa biləcəyi suallardan seçəcəyik ki, o mövzuya aid. Amma o mövzunun, yəni sual xətrinə sual soruşmayacaq sizdən orada. Real həyatda sizə lazım ola biləcək öyrənəcəklərinizin sual cavabı olacaq ki, onu həqiqətən bilirsinizsə, artıq siz deməli, həmin mövzunun, məsəl üçün, statik test mövzusuna yiyələnmişsiniz artıq. Oradan onu ölçə biləcəksiniz. Çox da yaxşı. Əla, yaxşı. Bugün indi biz bu, deyərlər, indi bu 20 dəqiqə, 30 dəqiqə, bu, yəni bu qısa başlanğız videoda indi kursun məzmununa bir baxdıq, biraz daha ayrıntılasına baxacaq, daha detaylı şəkildə. Ya çox qısa test və QA kariyer yolu və bu kursu ki alırsınız, bunun sizin kurs və yəni kursların kariyer yolu və QA sahəsində kariyerci yolunda nə rol oynayacaqdır, yəni sizə o deyirlər, o təməli verəcək, onun haqqında sizə biraz danışaq. Və bu kursun məzmunu və kurikulumu necə hazırlanıbdır? Onun haqqında bir çox qısa bilgi verəcək. Kursun məzmunu olaraq, yəni content,
Dediğim gibi çok dünyada standart kurikulumlardan bu hazırlanmış bu dersi ve tecrübelerimize dayanarak. 6 tane kusura bakma dostum, ben biraz Türk dilinde vanadığımızda cilip geldiren herden. 6 tane bölme vardır. Orada yeşil renkler için görürsünüz. Bunların adlarını okuduk bir önceki slaytta. Bu ağır renkler için onların da alt maddeleridir. Test esaslar için birinci dersimiz olacaktı. 3 saat mesela lesinde çiziyorsun, ben masumdan kesirem. 3 saatte biz bunları anlatacağız. Mesela yaklaşık tahminen bu ikisi 1 saat olacak. Bu nasıl 1 saat? Bir saat video olacaktı. O şekilde bu 2 saatte bu mevzuları öğreteceğiz. Statik test 1 saat, 7 saat bu çok daha derine çizeceğiz burada. 6 saatte idare test faaliyetten idare edilmesi, 1 saatte ki test faaliyetleri. Burada mesela test nedir, test niye lazımdır, testin prensipleri, test programları, test rolları ve yaxşı tecrübeler, best practice'ler. Bu şekilde daha hemen bir hamısı içinden okumuram. Aslında bunlar da çok bir kısa bir üstünden geçtim. Anar biraz önce dedi, test design, testleri doğru yazmak, doğru dizayn edemek çok önemlidir ve bu dördüncü bölüme o mevzulara bakacaktır. Burada görsünüz ağ kutu ve kara kutu test teknikaları, onlar tamamen ele bir tane ben çok neyle altın şeyden çok da bu golden rule bir deyim. En az testinden en çok hataları tapmak. Bundan mesela belesine diyeyim, siz bir strateji işlersiniz. Sizin test ve QA'si olarak İşinizin keyfiyyətini göstərəcək ki, məsələn, ən az zamanda ən çox xətayı tapmaq və testi düz yöntəmlə etmək. Bunlar zaten o testinin təcrübəsinin şeyi olacaqdır, indikatoru. O şəkildə. Anar yoldaşdan əlavə etmək bir şey istəyirsən burada? Tam açıqladınız əslində və sizin dediklərinizi də qatılıram. Dediyimiz kimi də bu önəmli iki başlıqdan da çox detaylı, yəni 7 saat, 6 saatı biz, yəni, random verməmişik, oturub düşünmüşük Vahid bəyin və mənim təcrübələrim əsasını düşünmüşük ki, bunu 7 saat ancaq sizə anlata bilərik və yaxud da test fəaliyyətini idarə etməsini 6 saat. Bunlar çox önəmli dərslərdir. Çox diqqətlə baxmağınız tövsiyə olunur. Çünki gündəlik həyatda bunlara daim məruz qalacaqsınız. Vahid bəyin dediyi kimi, siz minimum resursla, çünki sizin şirkətiniz sizə resurs ödəyir. Hər saat onlar üçün puldur və sizə diqqət edirlər ki, test eləmək olar ki, bəlkə 10 aya test eləyərsən bir şeyi və yaxud da ki, bunun nəyə görə ölçürük biz? Bunların hamısı və yaxud da bu plan nəyə görə qurulur? Bunlar hamısı risklər idarə edilməsi, bu layihənin riski nədir, bu layihənin böyüklüyü, konfigurasiya çox vacib bu iki başlıqdır. Və bunlar da ki, burada 7 saat və 6 saat ayrılıb, çox detaylarına düşmüşük və mən dediyi kimi, öz bu illər ərzində gördüyümüz best practice-lərdən tutun, bu yaşadığımız hər gün hətta da yaşayırıq, çünki hələ də ikimiz də mühəndis olaraq davam edirik fərqli-fərqli şirkətlərdə və ona uyğun biz bunları çıxartmışıq və düşünürük ki, bu kifayət edəcək 7 saat testin təhlili dizaynına və 6 saat test fəaliyyətinin idarə edilməsinə. Son olaraq da test alətləri dediyimiz kimi, biz burada automation anlatmayacaq, sadəcə olaraq əgər manuala qədər gələcəksinizsə, bu sizə kifayət edəcək və yaxud da daha sonra automation-a yönəlmək istəyirsinizsə, bizim və yaxud da başqa özünüz self-study ilə özü-özünə öyrənmək üçün ən azından sizə bir işıq tutacaq ki, burada nə tool-lar var idi, nələr var, hesab automatlaşdırma faydaları və riskləri nələrdir, ümumiyyətlə, bu niyə avtomatlaşdırmalıyıq biz bunu. Buna da son dərsə ayırmışıq, bu 1 saat və onunla da kursumuz bitəcək. Toplam 20 saat olacaq kursumuz. Ya, 20 saat ərzində məncə bu qədər məlumatın alınması və ana dilimizdə çox möhtəşəmdir. Kaş bizim zamanımızda da belə bir şey olardı. Çox sağ ol. Həqiqətən eləsinədir. Bəli, ana dediyi kimi bu dərs və kurs QA və test dünyasında bir girişdir, bunu deyim. Və QA və test dünyasında hər şeyi bu dərsdən ihatə eləmir və edə bilmir. Çünki elə bir, zaten bir sonraki sırada görəcəksiniz, yəni sertifikalar və kurslar çox fərqli alanlarda, sahələrdə varlar. Testin altı ilə bir alt sahələrə bölünür. Məsələn, bir təxmin mən sizə versəm. Məsələn, bu kurs 20 saatdir. Məsələn, təxmin deyək. Məsələn, elə bir testin fərqli hər yazılıb və proqram testinin və QA-nin hər şeyini birisi öyrənmək istərsə, bəlkə 8 dənə 20 saatlik kurs məsələn, ya 10 dənə məsələn hesabla o şəkildə olur.
Amma təbii ki, hər kəs hər şeyi öyrənmək məcburiyyətində deyil. Məsələn, çünki birisimsə manual işləyə bu dərs ona yetəcəkdir bu kurs. Birisi otomasyon istəyir, işləyə bu dərs vacibdir. Sonra da bir dənə də otomasyon alsa, məsələn 20 saatlıq, o da otomasyona girə biləcəkdir. Yəni, o şəkildə. Sonra bəli, test management, yəni testin idarə edilməsi və bütün də AI bir dünyaya gəlir. Agile testing, AI management dediyimiz kimi performanslar falan artıq bunlar alt başlıqlar olaraq fərqli-fərqli sahələrə bölünür. Düzdür. Yaxşı. İndi bir çox qısa test və QA kariyer yolundan danışaq və bu sizin və bu kursun sizin kariyerinizə yolunda rolu. Burada mən 3-4 dənə, 3 dənə fərqli kariyer path dedik, yəni kariyer yolu. İngiliscə kariyer path olur. Təbii fərqli şirkətlərin fərqli yəni test rollara biraz fərqli isimlər verilir. Biri test analist deyir, biri test dizayner deyir, biri test engineer deyir, test mühəndisi deyir. Amma sonuçta zaten konseptlər bənzərdir. Yəni indi fərqli kəlmələr də istifadə olsa, indi Azərbaycan dilində, Türk dilində, İngilis dilində. Bir də məsələn internetə girsəniz, test CV və QA career path yazsanız, böyle yüzlərlə dənə hit çıxacaqdır. Çünki İngilis dilində çoxları bundan yazılır. Məsələn mən birisini üstündən keçim. Burada bu aşağıdakı sola baxaq. Trainee testdir, yəni öyrənilən testçi. Türkiyədə testçi deyirlər, bizdə onu çox testçi oturmayıb, amma biz istifadə edirik, nə olacaq? Sonra software program testləri olur. Sonra QA analist olur. Sonra test mühəndisi olur. Sonra QA teaminin koordinatoru, yəni onların koordinatoru, yəni lideri. Test yöneticisi, yəni manager olur. Bir də senior, onun daha senior, yəni daha yuxarı səviyyəsi olur. Məsələn, bir şirkət gəlib beləsinə define edibdi. Bir başqa şirkət gəlib test engineer, senior software quality assurance engineer. Bu da principal və head, yəni belə bir o takımın, o timin başıdır. Bu şəkildə görə bilərsiniz. Burada məsələn rolları da yazıb. Deyib məsələn bu ki, təzə həstir öyrənə bu test case-ləri dizayn edir və xətaları tapır. Üstəki, aslında bu yeşil işte bu ikinci rolda olan onları dizayn edir, birinci sadəcə yazır. Bizim fərqi nədir? Çünki bu step 1-dəki çox yeni gəlmiş, ona dizaynı tapışırmırlar. Ona deyirlər, biz dizayn edəcəyik, sən sadəcə dizayn edəcəyik, yaz. O fərqləri görəcəksiniz və hamımız, indi mən də deyirlər, bu nərdivən mi deyək, yol mu deyək, bu yolu mən də keçmişəm. Hamımız yəni, elə bir ilk gündən gəlib, məsələn, insan 4-də atlayamaz, olmaz yəni, atlamaq olmaz. Çünki elə bir hamı gəlib birdən başlaya, gedə yavaş-yavaş o addımları üstə. Amma bunu zaten hər şirkətdə gəstiriz. Yəni bu career path az çox tərif olub hər şirkətdə. Yavaş-yavaş təcrübə ilə, öyrənməklə daha irəli gedə biləcəyik. O şəkildə. Okey. Bir sonraki şirkət. Yaxşı. İndi career path-i və career yolunu danışdığımız zaman bir dənə də dünyada çox məşhur sertifika və career path define edən bir şey var, ISTQB. Bu ISTQB ingiliscəsini mən oxuyum. International Software Testing Qualifications Board. Bunu mən çalışdım adilimizə çevirməyə, beynəlxalq. Program təminatı test kvalifikasiyalar şurası. Beləsinə mən valla tərcüməyə çalışdım. Bu diagram görürsünüz burada, bu şəkil. Aslında mən bunu adilimizə də tərcümə eləmişəm, aslında müsaadənizə mən bir sonraki sifədə gəlim. Burada mən anadilimizə çevirmişəm, daha rahat olur. Burada aslında mən bunları saymadım, amma çox sayda var. Yəni saya bilərsiniz, nesindən qutu var. Bunların hər birisi elə bir kurs və ya sertifika. İndi bizim bu verdiyimiz dərs tambur əsas səviyyəcəyiz. Zaten bizim dərsimizin ismi test və QA-nın əsaslarıdır. Əsas dediyimiz, yəni basic foundation. Biz foundation-ı öyrədirik. İndi biz ISTQB-yə sadəcə şeyləmirik. Dostlar, bu yəni bizim bu kursu öyrətdikdən sonra opsiyonları olacaq ki, getsinlər ISTQB-nin imtihanını verib. Beləsinə deyim, bu kursu yaxşı öyrənənlər ISTQB imtihanını, yəni o əsas səviyyəni rahatlıqla pəs edə bilərlər. Elə bilsən, bu dərsi öyrəndin. Gedib onu, indi onu da deyəcəz, amma istəsiniz biz hətta e-mail ilə yaz, sonra da sizə, çünki ISTQB-nin biz çox istəyirsən getməyəcəyik. Amma çox mən qısa deyim, ISTQB-ni ya İngilis dilində verə bilərsiniz, ya da ki, Türk dilində. Təbii ki, Avropa ölkələrində var, amma zannetmirəm bizim həmyerlərimiz gəlsinlər ISTQB-ni Alman dilində, Fransız dilində versinlər.
Elə bir dünyada 5-10 dildə, indi Türkiyədə də aktiv olmuş bunların qrupu var və onlar hər şeyi Türkçə dilinə çevirmişlər və hətta imtahanda öz dillərini də alıb və əgər birisi, bilməm, 170 alacaqsa, nəsə alacaqsa, o nümrəni ki, aldın, sənə şey verilir də, sertifika verilir, kağız. Bu adam ISQB-ni geçirmiş. İndi onun avantajı vardır, yoxdur, onu danışa bilərik. İşin ilgin sayfasında mən bunu deyim. Mən özüm 25 ildir bu sahədəyim, ISQB sertifikatım yox. Amma zaten ISQB-nin özü yox idi, məsələn, mən özüm test edərdik 98-də. Yəni bu bir şeydir ki, opsionaldır. Əgər rezümenizdə istəyirsiniz, ola CV-nizdə sertifikanı ala bilərsiniz. Amma önəmli olan bu işi öyrənməkdir. Yəni bu işi... Bəli, bəli. Biz... ISQB-nin olub-olmamağı dediyi kimi Vəhid bəyin bu başqa tartışma konusudur. Amma olsa daha yaxşıdır, olmasa da ki, yəni bir şey dəyişmir də. Əsas sizin bildikləriniz və məlumatlarınızdır. Yəni nəzərinizə çatdırmaq istəyirik ki, bu qlobal bir şeydir və bütün dünyada tanınır, təkcə bir ölkədə tanınmır. Yəni bu varsa dünyanın hər bir yerində tanınan bir sertifikatdır. Sizin özünüz üçün yaxşıdır. Hətta sertifikatını almayıb, pulsuz PDF-lərini yükləyib də baxa bilərsiniz. Yəni belə bir opsiyon da bizə göstərir. Bizim indi burada demək istədiyimiz əsas məqsəd odur ki, yəni qlobal tanınan bir sertifikatın fundamental, yəni o əsas səviyyəsinə bərabər olan bir kurs hazırlamışıq sizin üçün. Bunu bilən zaten ISQB-nin də əsas səviyyəsi ilə eyni dərəcədə məlumata, bazaya sahib ola bilər. Hətta onun daha üstünü deyim, çünki onlar sadəcə dokumentasiya ediblər. Bizdə best practice-lər də gəlir onun üstünə, 33 ilin təcrübəsi də gəlir onun üstünə və daha üstün bir kurs çıxır ortaya və ana dilimizdə. Güzel. Bir də ki, çox yaxşı dənə yoldaş, biz çox nümunə və misallar yəni verəcəyik. Çünki ISQB, məsələn, o PDF-ləri və kitabları ki var, onlar biz dediyimiz yəni çox qurudurlar, yəni dry, yəni məfhumu demiş də çox misalı yoxdur. Demiş, məsələn, test budur. Sadəcə. Hə, yəni məfhumu sadəcə tanımlayıbdır, amma misal olsun, məsələn, bu nə təhər olar, nə təhər olmaz, onu biz sizə verəcəyik. İndi bu hədəfimiz bunu göstərməkdən buydu ki, məsələn, burada sizin də çizgilər, məsələn, gəlib belə bir yeşil bir çizgi çəkə bilərsən. Deyəsən, qardaş, mən elə bir gedib, məsələn, bir il, iki il manual tester ya automation tester çalışacağım, bu kursu alacağım, bizdən çalışacağım, sertifikalaşmış testi ya o əsas səviyyəni bilən. Sonra birisi gəlir, məsələn, test analist olmaq istəyir. Onu da, məsələn, məfhumlarını öyrənir. Sonra gedir ki, məsələn, mən test proseslərinin qiymətləndirməsinin mütəxəssisləm olan. Test proseslərində zətən özünün bir hikayəsi və dastanı var, məsələn, çünki orada spesifik şeylər öyrənmək lazım. Metrik dedikləri, ya ölçüt dedikləri şeylər var. Oturursunuz, fərqli test metrikləri ölçəcəksiniz. Deyəcəksiniz, mənim bu şirkətimdə bu qrup düz gedirmi, düz yetmir bu işi, aparırmı, yaparmı? Yani çox, yəni, onlarda hamısından önəmlidir, amma tabi addım-addım, yəni elə bir ayda, bir gündə hamısını öyrənmək olmaz. Addım-addım biz düz yoldan başlayırıq. O şəkildə. Bir anda slaydımız var ki, bunu biz az çox danışdıq. ISQB sertifikasını almalıyıq ya almamalıyıq. Mən bir az çox qısa üstündən oxuyuram. ISQB sertifikasını almaq program endüstrisində, sənayində, test rolu daxil olmağa vacib deyil. O sertifikaya sizdə olsa, elə bir CV və rezümə yazsan, o şirkət tərəfindən ki, ona baxacaqlı test menecerlər, onlara elə bir dənə bütün ispat kimi bir şeydir ki, məsələn, onlar deyilir, qardaş, bu namizəd testində əsaslarını az çox bilir. Çünki bu sertifikaya almışsa, elə bir o sizdə onu rahatladır. O olmasa bilə sizi interviyo çağıracaqlar. Orada oturup sual soracaqlar. Deyəcək, qardaş, məsələn, bu məhfum mənə de. Orada məsələn 4 dənə mən nümunə misal gətir. İndi ISQB olmasa olmasa çox fərq eləməz. Onu öyrənmək onu bilməkdir. Və dedim ki, bir çox uğurlu test mühəndis illər boyu test sahəsində çalışırlar, amma ISQB sertifikalarının yoxdur və ehtiyacı görməmişlər. Bundan o burada o sertifikadan bir dənə nə deyirlər bir genel nümunə şey eləmişəm ki, məsələn, bu cür bir kağız da indi bəlkə daha PDF verirlər, kağız verirlər. O sizin CV-nizə dediğim kimi, ola bilər ki, o CV-nizə yaxşı bir əlavə olur, əlavə qabiliyyət maddəsi olur. Deyirsən, məsələn, bu mənə deyilmişim. İndi işin yaxşı tərəfi bunu da deyim. Çünki bizim kursumuz məzmunu ISQB-dən çox istifadələmişik. Siz rezümənizdə yaza bu dərs, bu kursu keçirdikdən sonra deyəsiniz ki, məsələn, hətta kursun linkini də rezüməyə qoya bilərsiniz. Çünki, qardaş,
Mən bu testin əsasları çıxıb Udemy-də var, o kursu keçmişəm. Bu ISTQB ilə həmən-həmən eyni şeydir. Yəni elə bir ISTQB-ni siz öyrənmisiniz bu kursda. Bəli. Boşa çıxdı. Bir də ki, ISTQB-nin saytlarına getsəniz, bu əsas səviyyəçi var. Orada da mən burada həm ingilis dili içərik dediyimiz, yəni o məzmunu və türk dilində, burada kiçik bir sertifikalı test uzmanıdır bu türk dilində və foundation level iki dildə o kontentdə var, amma biz təbii ki vətənimiz üçün hər şeyi Azərbaycan dilindən çeviririk. Yaxşı. O zaman mən sözü burada Anar yoldaşa verəcəyəm. Bu kursun məzmunu və kurikulumu necə hazırlanıb? Burada biz belə bir şey hazırlamışıq. Mən Anar yoldaş söz sənə verim. Biz Vəhid bəylə bu kursa başladığımız zaman düşündük ki, belə bir şeyə başlayaq. Biz öncə plan qurduq ki, biz burada məlumat bazalarımızı necə, hardan gələcək bu kurs. Və biz düşündük ki, zaten Vəhid bəyin 26 illik təcrübəsi, mənim 7 illik təcrübəm və Azərbaycan yerli firmalar və xarici firmalar üstünə gəl qlobalda tanınan ISTQB kimi International Software Testing Qualification Board. Zaten bu üçünün birləşməsi fundamental level, yəni təməl olaraq sizin qarşılaşa biləcəyiniz hər bir şeyə əhatə edir. Və bu məzmunları biz kurikulumun çıxartdıq. Dediyim kimi, burada sadəcə quru olaraq ISTQB-də əksiyi nədir? Quru sözlərdən ibarətdir. Sadəcə məfhum yazılıb, altda heç bir məlumat yoxdur. Yəni onun ki, bu necə, real həyatda hardadır bu? Artıq burada Vəhid bəyin də dediyi kimi və neçə ildir müəllimliyi fəaliyyətə göstərir. İndi biz də özümüz üçün bir başqa tərəfdə öz mentorluq etdiyimiz, yetişdirdiyimiz insanlar var mənim də. Və biz real iş həyatından qarşılaşdığımız problemlər, gündəlik həyatda olan best practice-lər və şəkillərlə biz bunları birləşdirib, bu üç datanın birləşməsindən bu kursu ərsəyə gətirməyi düşünürük və bir böyük hissəsini ərsəyə gətirmişik və çəkinməyə bugün 2024-cü ildə başladıq çəkiminə. Dediyimiz kimi, bu zaten illər keçsə də bu təməl səviyyə dəyişməyəcək. Necə ki, 98-ci ildən bugünə qədər Vəhid bəyin dediyi kimi demək olar ki, dəyişməyib. Turlar dəyişə bilər, onları da zaten bu testin, bu kursun mövzusu deyil, başqa mövzudur. Və bizim üçümüzün məlumatlarının birləşməsi, zaten Vəhid bəyin bu sahədə professor olaraq çalışması, bildiyim qədər Azərbaycanda hal-hazırda ümumiyyətlə bu dərs verilmir və bu sahədə ümumiyyətlə professor yoxdur. Yəni, çox böyük bir, qiymətli bir hocamızdır bizim və bu məlumatları zaten Queen Üniversitesində, Belfast'da bunların dərsləri keçilir. Onun bazası 7 illik mənim Türkiyə şirkətlərində və Azərbaycan bank şirkətlərində olan məlumat bazam və ISTQB-nin datası ilə bərabər ISTQB də zaten 2022-ci ildən fəaliyyət göstərir. Yəni, yeni bir qurum deyil. Nə qədər yeni tanısalar da bu yəni bu sektora girənlər elə bilər yeni də, amma o da uzun illərdir var. Bu məlumat bazası ilə biz bu kursu ərsəyə gətirdik və sizə xoş izləmələr və xoş öyrənmələr diləyirəm ki, bunu diqqətli şəkildə davam edib, anlamadınız, geri sarıb, bir daha baxın, geri verin, bir daha baxın. Yəni, bitirmək xətrinə bitirməyin, çünki təməli nə qədər güclü atsınız, siz ondan sonra daha çox özgüvənli olacaqsınız. Getdiyiniz iş görüşmələrində çox güvənli və sizə verilən sualların, demək olar ki, hamısının suallara cavab verəcək kimi bir kurs hazırladıq sizin üçün. Çünki biz özümüz də bir çox şirkətdə işləmişik, görüşlərə girmişik, bu məlumat bazasını sizə ötürürük. Kurs xətrinə kurs çəkməyik biz. Sistemdə olan boşluğun fərqindəyik, Azərbaycan ana dilimizdə olan datanın olmadığının fərqindəyik və ortaya belə bir kurs çıxardırıq. Hər üç məlumat bazasının birləşməsindən belə bir gözəl bir şey düşündük. Bəzi hissələrini YouTube kanalımıza da yükləyəcəyik inşallah, və amma tam halı Udemy-də olacaq. Çox da yaxşı, çox sağ ol, Anar yoldaş. Bəli, çox yaxşı dedi Anar yoldaş. Biz ümid edirik ki, bu yəni həm yerlilərimizə, vətənimizə yaxşı bir qatqı olacaqdı və əlimizdən gələn bu işi. Mən də təbii çox getmədən burada hətta xatirə olsun deyə, hətta burası Türkiyədir, Türkiyə, Kanada, fərqli ölkələrdə tam öyrəncilərimə. Ələn mən burada tam 2 ay öncə semestr bitdi və yenisi də 2 ay sonra başlayır, 1 ay sonra başlayır. 220 dənə ingilis tələbiyə, mən zaten universitetdə buradan çalışıram, yanında şirkətlərlə və bu işləri də görürəm. 220 öncə, yəni burada test dərsini mən 2007-dən verirəm universitetlərdə və bir dəfə bir gün oturdum, toplamını hesabladım, 4000-dən çox tələbiyə mən, təbii ki, hamısı xaricdə yaşayan insanlar. Sonra bir kərə özür bilirəm ki, mən xaricdə yaşayanlar üçün öyrədirəm, məsələn, 4000 kişiyə. 4000 çox insandır.
Laboratuvarımızda yani o yeni nesleri öğrenelim ki onlar da bu işi düz etsinler. Tabii ki bu video başka bir video. Yani burada mesela seçtiğimiz yani bu İngiliz dilim. Yani bu İngiliz üniversitesi. Çünkü burada istiyle bu Covid'den falandan sonra daha biz videolarda YouTube'a yükleyiriz ama başka. O şekilde. Zannederim. Ha ben. Okey. Bizim burada bu ilk videomuz bitir. Yani biz dersimiz içinde ne varsa sizlere dedik. Burada da aslında onlar tamamen şey var. Itemized madde listesi var. Siyahısı var. Bölümün birinin altında birden bir beşe zancıdır. Otur. İndi bir bu siyah aç görürsünüz. İndi 20 saat Allah'ın ümidiyle başlayıp bu videodan sonra bölümün bir başlayacak. O şekilde 3 saat olacak. 2 saat bölümün içecek. 1 saat, 7 saat, 6 saat, 1 saat. 20 saat budur bu kursu alan dostlarımıza yaxşı öğrenmeler arz edirik. Zehin açıqlığı, uğurlar və biz start veririk, başladıq. Gələn dərsdə görüşərik. Gələn dərsdə görüşərik. Uğurlar olsun.